Giyimlerin növləri var. Hər sahənin öz giyimi var. Yangın söndürənlər. Onların giyimleri elədir ki, o da davamlı olur. Ki, yangın söndürür, onu təhlükədən kömək edir ona. Suda üzənlər, üzgüçülər. Onların giyimi başqa cür olur. Suyun içində onu müdafiə edir, təhlükədən qoruyur. Dağa çıxanlar, onların giyimi, onların da özünə məxsus giyimləri vardır. Libas çoxdur giyinmək, növləri var. Amma Həzrət Əli Əleyhissalamın Nəhcül Bəlağada bir dənə kəlamı var, deyir, libasların gözəli əskərin köynəyidir. Vətənə xidmət, dinə xidmət ola bir insan, əskər giyimi ən gözəl libaslardan sayılır. Amma bunlar, bu libaslar maddi paltardır, maddi giyimlər. Amma bir də ikinci paltarı insanın mənəvi giyimdir, mənəvi paltardır. Mənəvi paltar hansı paltardır? Qur'an-ı Kerimdə Allah Teala buyurur ki, Və libasuhu təqva, zalikə xeyrun. Təqva libasıdır. Biz gedirik ki, təqva, Allah təqva dua edirik. Təqva özü mənəvi giyimdir. Allah təqvanı libas qərar verir. Biz təqvanı gözdən görmürük ki, giyimimizi bilirik. Jigetdir, köynəkdir, qalın falan. Təqvanı gözdən biz görə bilmirik. Çünki təqva ruhun giyimidir, ruhun paltarıdır. Ruh da görək çırpaq olmasın. Necə insanın cismi, bədəni görək çırpaq olmasın, görək ruhu da çırpaq olmasın. Və bu nöqtəyə nəzərdən təqva libası ilə özümüzü qoruyun. Nədən? Cəhənnəmin əzabından özümüzü qoruyun. Təqvasız insanın ruhu çırpaq olur, üryan. Necə ki, bir çırpaq adamı adam görəndə, çırpaq olanda əyib sayılır, təhlükə sayılır, yaxşı dögür, bir də gülməli də görsənir, bəzi adamda gülür, bəsxər edir ki, bu çırpaqdır. Ruhun da paltarı təqvadır. Olmasa o, onun da ruhu gülməli görsənir. Onu günah yazacaqlar ona. O da çırpaq adam kimi təhlükəli görsənir.